Güreş. Səbra qayğa. Başladı. Hörmətli izləyicilər, hazırda Prezident Administrasiyasının qarşısına 2-ci Qarabağ müharibəsi zamanı şəhid olub. Lakin şəhidlik statusu verilməyən ailələr toplaşıblar. Gördüyümüz kimi onlar ərazidədirlər, yəni Prezident aparatının yaxınlığındadırlar. Və onların qarşısını isə Daxili İşlər Nazirliyinin əməkdaşları hazırda kəsibdir, gördüyümüz kimi. Biz indi şəhid ailələrinə yaxınlaşacağıq. Görək onlar bugün buna niyə gəliblər, səbəbləri nədir və neçə aydır ki bu əraziyə gəlib gedirlər. Buyurun, hamı gəlsin. Biz bu adamlara danışdırmamışıq yani. Niye gelmişsiniz? Bak, prezidentler ne istiyorsunuz? Hanım, icazə verin. Buyurun, buyurun. Mən Gəncə şəhərindən Allah verir Ceyhun İbrahim oğluyam. Siz bana gelmişsiniz hanım ve gelmişsiniz söz soruşluq cevap verin. Buyurun. Mənim evimin yeganə oğlunu Azərbaycan Respublikasının konstitusiyasını pozaraq evimin yeganə oğlu münaqişəli zonada xidmət eləməməyinə görə qanun vericiliyimiz göstərir ki, evin yeganə evladı münaqişəli zonalarda xidmət eləyə bilməz. Mənim oğlumu Erməni Dves qrupu Füzuli rayonu Əhmədbəli kəndində yatdığı yerdə Erməni Dves qrupu girib öldürür. Mənim əlimdə bütün sənədlər var bu faktlarda. Azərbaycan Respublikasının Hərbi Komissarlığı, Müdafiə Nazirliyi, Prezidentin müdafiə hərbi işlər üzrə muavini müraciət eləmədiyimiz orqanlar qalmayıb. Bizim bütün şəhidlərimizə evimizin yeganə evladını aparıb Azərbaycan dövlətinin müdafiəsində xidmət elətdirə bilirlər və bizim evladlarımıza bugünkü gündə haqqını tanımamaq istəyirlər. Ya biz bu millətdən döyülürük. Ya bunlar bizim millətdən deyirlər. Biz bilmirik ki, evladlarımızı hansı millət üçün, hansı dövlətin müdafiəsinə vermişik. Əgər bizim evlər, bəli, mən Azərbaycan vətəndaşı olaraq evimin yeganə evladını, nə oğlum var, nə qızım var. Evimin yeganə evladını, bax bu oğlanlar, bax bu maşınlar, bu həyat yaşamağından ötəri yeganə oğlumu aparıblar erməni ilə təmaskatdə xidmət elətdiriblər. 4 aydır, 5 aydır mənim keçmədiyim instansiyalar yoxdur. Müraciət elədiyim formalar yoxdur. Yəni, əgər elə bir dəqiqə, sən əgər elə bir instansiya tanıyırsansa da, sən onun maddənə mən gedim o şəxsə müraciət edeyim. Mən Azərbaycanın yiyəsi kimi, mən Azərbaycanda devlet sevdişi eləmirəm. Nə prezidentimizə qarşı döyüləm, nə millətimizə qarşı döyüləm. Mən bu milləti müdafiəsinə yeganə evladını verən atayam. Başa düşürsünüz, mən başa düşürsünüzsə də onda xahiş edirəm. İcazə verin, əgər bizim dövlətimizin prezidenti varsa da, cənab İlham Əliyev, xahiş edirəm. Sizin hərbi işlər üzrə hüquqşünasınız bizi qəbul eləsin. Biz də dərdimizi faktlar əsasında cənab prezidentə fikrimizi çatdıraq. Qardaş kim həll eləyəcək? Sən sıradan bir məni kimi vətəndaşsan. Qardaş,
lazım olan məqamında biz məqamını bilirik da, qoy icazə verin sözümüzü deyək. Biz terörist öyrəyik qadanam, silahım da adım yoxdur. Mənim oğlumla yoxdur zamilan şeydə. Mənim oğlum sənin müdafiəndə olur. Azərbaycan devlətinin müdafiəsində. Şəhidlik verilib. Şəhidlik verilib. Şəhidlik statüsü verilib. Şəhidlik statüsü verilmir. Niyə verilmir? Mən cənab prezidentdən devlətimizin lazım olan orqanlarına müraciət eləmişəm. Heç bir orqan bizə cavab vermir. Yəni düzgün cavab vermir. Harada şəhid olub? Füzulidə, Alxanlıda. Nə vaxt şəhid olub? 2018-ci ilin sentyabrın 15-dən 16-sına keçən gecə Türkiyə prezidenti ordumuzun yarandığı 100 illik günü erməni divers qrupu girib müdafiəmizi yarıb. Bu adamların heç birinin uşaqlarına şəhidlik statusu verilmir. Heç biri şəhid deyil onların. Hər bir kəs burada mənim yanımda olan insanlar mənlə qarışıb, mənlə bahəm. Bazım, biz Azərbaycan devlətinin Azərbaycan xalqına müdafiəsinə vermişik evladımızı. Hər hansı hadisə baş verməyindən asılı olmayaraq, mənim oğlum bu xalqın, bu devlətin, bu millətin müdafiəsində keşində durarkən onu hərbi general öldürsə belə Azərbaycan xalqının düşmanıdır. Hərəkət eləyə, orada gedə. Azərbaycan xalqının düşmanıdır. Azərbaycan devlətinin prezidentini, devlətçiliyini, millətini müdafiə edən əsgərə güllə atan hərəkət edən Azərbaycan xalqının düşmənidir. Ermənidir. İndi bugünkü günə qədər bizim heç bir şəhidimizə, heç bir bizim nə gücümüz var, nə ordumuz var, nə bizim sadəcə olaraq bir vətəndaşlığımız var, vətəndaşlıq borcumuzu da lazım olan şəkildə. Özüm Qarabağda, Geranboy rayonunda Rasim, milli qəhrəman Rasim Əhbərovun batalyonunda vuruşmuşam. Bir tərəfim yoxdur, tankın içində vuruflar. Qardaşım, cənab mərhum Heydər Əliyevin Horadiz əməliyyatında komandan vəzifəsində Allah verdiyib ilham mənim qardaşımdır. Ailədə 3 kişi olaraq, biz ailədə 3 kişi olaraq üçümüz də bu vətənə, bu xalqa, bu polislərin bizi qovalamağına, bizi təhqir eləməyinə ondan ötəri balamızdan, yeganə evladımızdan keçir. Tələbim budur ki, cənab prezident bizim evladlarımızın haqqı olan, haqq elədiyimiz şəhidlik statusunu helikopter qəzasında nə təkib küsü qərar çıxardıblar, elə də bizim evladlarımızın barəsində onların müdafiə elədiyi üçün küsü qərar çıxartsınlar, şəhidlik versinlər. Yoxsa bizə alladıcı, fırladıcı məktublarla, yalan məktublarla başımızı allatmasınlar. Hərəkət edin. Zəhmətim hərəkət edin. Sadəcə olaraq biz terörist deyirik. Biz Azərbaycan vətəndaşıyıq. Azərbaycanın müdafiəsində duran bir orduyuq. Biz Azərbaycan xalqına, Azərbaycanda yaşayan insanlara, millətindən, kimliyindən asılı olmayan insanlara mən şəhid atası İbrahimin atası kimi müraciət edirəm. Mən bu ölkədə tək qalmışam. Mən bilmirəm ki, bizim ölkəmizdə bizim yəmiz kimdir? Azərbaycan Respublikasının əgər prezidenti varsa, qardaş, mən o prezidentin umurunda yeganə evladımı vermişəm. İndi o prezident də məni qəbul eləsin, mənim oğlumun şəhidlik vermir, səni öldürür, kimi öldürür, kimə nə var, mənim oğlumu öldürüblər. Qardaş, xaç elə mənə toxunmadı, qurban olunsa, sən mənim oğlum yerindəsən, mən elə bir oğul vermişəm ki, sən burada pul qazanırsan, amma mənim heç kimim yoxdur qolumla tutan, mən xaç elə mənim bir oğlum qolumla tutabilir. Gəlin, qol verir, zəhmət olmasa yol verir. Amma çox xaç elə. Atom, gəl, atom. Bizim prezident bilirik, mühüm bir prezidentimiz var. Qardaş, biz qardaş, yol oradan qoyuruz. Xanımlar, keçin zəhmətimizə. Yolu bağlama, səkin bağlama. İndi siz nə istəyirsiniz?
biz sadece olarak bu devletten... O kadar insanların heç birinin övladına şehit istedim. Bəli, yüzlerle insan var bizim hansı kimi. Hansı şəraitdə şehit olub o övladın? Mənim oğlum şəxsən Erməni ilə təmas xəttdə yatdığı yerdə 16 nəfər istirahat elədiyi zaman Erməni divest qrupu girir. Mənim əlimdə asport aldım, burada çıxarışda kağızlarım var, sənətlərim var. Sizə göstərə bilərəm əsaslarla, faktlarla. Mənim oğlumu Erməni divest qrupu girir, 16 nəfər istirahat edən əsker qazı birindacı gülləliyib, orada 4 yaralı olur. Xanım, onun 3 güllə dəyən biri olur, 2 güllə dəyən biri olur, 1 güllə dəyən biri olur, 4 güllə dəyən biri olur, 4 nəfər yaralı olur. Bunların içində həyatını dəyişən mənim yeganə evladım olur. Halbuki Azərbaycan qanunlarına görə... Erməni gülləsi ilə ölür. Bəli. Amma şəhidi istatı bunu da verirlər. Posta yatan Azərbaycanlı öz qonşumuz əskərin boynuna qoyurlar. Mən də deyirəm ki, bir belə fikir yaranır. Tutublar adamı. Bəli, tutublar. Amma mən onun tutulmanın etiraz edirəm. Nəyə görə? Söhbət mənim evladımın üstündə duran bu prosedural qanunları bu insanların içində keçmişik hamımız. Məsələ orasındadır ki, Azərbaycan dövlətinin erməni ilə təməs xəttdə müdafiə edən əskəri evin yeganə olan əskərə şəhidlik vermirlər. Aparıb Gəncə şəhəri şəhidlər xiyabanında Azərbaycanın 44 günlük müharibəsində ondan əvvəlki müharibələrdə necə ki şəhidlərimizi təntənəli surətdə dəfn ediblər, mənim evladımı aparıb Azərbaycanda, Gəncə şəhərində, təntənəli surətdə mənim evladımı dəfn ediblər şəhidlər xiyabanında. Buna göstəriş verib 2 dənə general və prezidentin xüsusi nəzarətində olub. Ma, Xanlar Vəliyev, Azərbaycan Respublikasının baş prokuroru Xanlar Vəliyevin dediyi şəxsən dediyi sözə görə bugünkü gündə burada yeganə məqsədim odur ki, bax bura yığılan bütün şəhid valideynlərinin yeganə məqsədi odur ki, harada həlak olmasından dünyasında asılı olmayaraq bizim balalarımız hərbi xidmətə, hərbi formada dünyasını dəyişdiklərinə görə onlara şəhidli statusu verilsin. Yeganə tələbimiz budur. Burada olan hər kəs ailənin yeganə evladı üçün gəlib. Hər kəs yeganə evladı üçün yeganədir. Onda hərbidə, hərbi formada dünyasında dəyişdir. Əskər ölümünə son deyərək gəlmişik bugün. Azərbaycanda əskər ölümünə son. Yəni illərlədir bu məsələni biz çözəliyirik, müraciət edən orqan qalmayıbdır, artıq yalnız prezidentə müraciət eləmək istəyir ki, birbaşa bu məsələlərlə birbaşa prezidentin özü məşğul olsun. Bizim döyüş şəraitində. Bəli, bəli, qoy vursun. Bəs niyə qorumurlar bizim əskərlərimizi, özləri vururlar? Bu niyə versinlər də şəhid dövlət? Əminsiz gözləri vurub, xanım? Bilmirik, heç nə bilmirik. Hələ sonda fakt yoxsa deməyin elə şeyləri. Deyirməndə baxaraq buna, deyəcək ki, özləri vurublar bizim üçün. Mənim balam ama 44 gün döyüşlərdə iştirak edib, şəhid Zöhrabov ilkin medalı ilə mənim Ali Başkomandanım onu tərtib edib. Biz niyə şəhid edirmirlər? Biz şəhidli statusu hamımız gəlmişik ki, balalarımız. Bizim uşaq, mənim uşağımı müəmmalı şəkildə dedilər. Birinci bizə xəbər çatdı ki, bizə xəbər çatdı döyüşdən 4 ay sonra, 44 günlük döyüşlərdə iştirak edəndən sonra. 4 ay sonra Kəlbəcərə aparıldı. Kəlbəcərin Alagöllər deyilən ərazisində. Düşmənlə 150 metr, 100 metr məsafədə. Bizə deyildi ki, sən aldı, öz-özün vurub. Amma sonra ekspertdə gördük ki, ürəyindən dəyib güllə. Ürəyindən dəyib, bir də başından xəsarət var. Başında xəsarəti var. Yaxa düymələrdə qırıq qırıq. Hamına belə bir şey qoyurlar da, niyə əskər özünü vurmalıdır? Sağ sağlam aparırlar. Psixoloji şey yaranır. Siz müharibədə olmamısınız, bilmirsiniz. Bugünkü gündə bizim yeganə tələbimiz odur ki, bugünkü gündə bizim yeganə tələbimiz odur ki, ya bizim balalarımızı salmaq qaytarsınlar, ya da şəhidli statusu verirsin. Müharibədən sonra gələn bir belə uşaqlar intihar eləyirdilər, gələn kimi. Xeyr olay intihar eləyir. Çünki psixoz vəziyyət yaranır. O başqa məsələ. O başqa məsələ. Amma bu güllə deyir. Mən güllə dedim. Bir məqsədimiz var. Məsələ bitmək zamanı həlak olan
bütün şehitlerimizin şehitlik statüsü verilsin. Bütün anaların bir məqsədi var. Kalitesiz oğlanlarımızı aparmak. Kim öldürür fərqi yoktur. Öz içimizdeki vətən xainleri veyahut erməni. Onların fərqi yoxdur. Fərqi yoxdur. Bunu Azərbaycanlı öldürdü, erməni öldürdü. Azərbaycan devletinin, Azərbaycan xalqının müdafiəsində duran əskəri öldürən vətən xainidir. Mənim əlimdəki asportaldan çıxarış var ki, mənim oğlumu erməni divers qrupu girib, burada 4 nəfərin adı da var. Girib həmin saytdan baxa da bilərsiniz. Arqument az yazır. Bəli, arqument az yazır. Azərbaycanda əskər ölümünə son! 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 Ölümünə son! Əskər ölümünə son! Üzünüzü açın, zəhmət olmasın, şəkilləri örtməyin, tam çəkək. Əskər ölməz, şəhid olar! Əskər ölməz, şəhid olar! Əskər ölməz, şəhid olar! Əskər ölməz, şəhid olar! Əskər ölmək, əskər şəhid olar. Bizim evlatlarımız hamısı şəhiddir. Bizim evlatlarımız hamısı şəhiddir. Bu xalqın umurunda, bu devletin umurunda, bu devletin müdafiəsində yatarkən, xidmət edərkən, xidmətini yerinə yetirərkən öldürülmüş əskərlərin ölümünə son. Son. Müzəffər Ali Başkomandanın müraciət edir. Cənab Prezident, Azərbaycanda əskər ölümünə son qoymalıdır. Bizim evlatlarımızın şəhid süt qərar qəbul edir. Öldürülən əskərlərə şəhidlik statusu verilməlidir. Bastırın. Bu qədər yetər. İnsanların evlatlarını əlindən belə bu vəzifəsini almaq olmaz. Hansısa xəbəri varmı ki, neçə bu cür şəhid olan bizim övladlarımıza şəhidlik statusu verir, cəmi nə qədərdir? Çox, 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 mənim oğlum bu oldu, onun oğlu yox, bir məqsədimiz var. Hamısı bizim övladlarımızdır, fərqi yoxdur. Hamısı bizim övladlarımızdır. Vətənə xidmət zamanı həlak olan igid oğullarımızın şəhidlik statusu verilsin. Tələb eləyirik. Prezidentimizdən tələb eləyirik. Qanuna dəyişiklik eləsinlər. Balalarımıza şəhidlik statusu versinlər. Əskər aparıblar, vətənə xidməti aparıblar, balalarımızı öldürüb üstümüzə gətiriblər. Şəhidlik statusu da vermirlər. Hər gün bir əskər ölür, hər gün bir əskər ölür. Zəhmət olmasa, xahiş edir, sözü nümayəndə demişim, məlumat demiş, nümayəndə yapınlar. Zəhmət olmasa deyir. Biz qalxaqlı yuxarı. Bəs siz gözləyin nümayəndə bizi. Məlumat vermişik ama. Qalxaqlı yuxarı. Şəhid valideynlərin burada qalxaqlı. Burada niyə gözləməliyik? Orada yox, mənim rəhbərim yaxınlaşır. Bir de bizi burada ne için saklamıyor? Biz yok, 5 dakika yakınlaşın, rahat olma. Sabır olun. Bizi burada saklamıyor. 5 dakika sabır olun. Rahat ol. Rahat ol. Ondan sonra da böyle çıkıp gelirik, biz terörist böyleyiz. Biz Azerbaycan'da sen müdafi eyleyen. Bir bir. Sen müdafi eyleyen. Səni müdafiə eləyə. Aydındır. Ay zəhmət olmasa. Deyil, dayı sən maniyə olmasın deyirsən. Alır, hörməti edəm. Dayı, əgər səndə fark. Cənab leytenant, cənab polkovnik, nədir bilmirəm mən. Yəni sizə müraciət edəm. Sizə məhkumumuzu sərgəli şəhərdə. Məhkumumuzu verə. Sizə də biz. Görürsünüz, rahat olun. Sizdən də başı əleyhinə nəsə bir şey eləyir. Sabırlı olun. Tövbəsimizin əleyhinə nəsə bir şey eləyir. Mənim uşağımı yerimdən gəlib aparmışsınız, əskər aparmışsınız oğlumu. Sən gələ, gələ. İndi oğlumu qaytarın. Bizə prezidentin hüquqi. Ya haqqını verin, ya oğlumu verin. Bıraxın gedək. Sabırlı olun, ana. Narahat olma, sabırlı olun. Hərəmizin bir dələ səbr eləyək. Səbr eləyək. Səbr eləyək. Səbr eləyək.
Sizin kamerada bir tane balası var. Ben de bir tane balam var. Başka bir korma. Ben fazla ellem ondan. Ben balam görüşürüm. Ben bir tane oğlum sen de doğafiye değil. Esker ölmez. Şerif esker olan. Esker ölmez. Esker sen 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 olan. Sizin komandınız göster bir verir bizim karşımız burada. Böyle şey olmaz. Bizi burada saklayabilmezsin. Hürmetsizlik gelirsin size. Gidin çıkar yukarı yakınlaşınla. Bu ne demek? Bu ne demek? Dünya halklarına müracaat edin. Eğer siz bir nefer sarsın desin ki Azerbaycan devletinin prezidenti yoktu. Biz de gidip harici devletten prezidentine müracaat edelim. Biz Navay Necan'ı şey ya kardeş, prezidente müracaat edemeye. Ehtiyac yoktu. Neden yoktu? Ben bütün instansiyalara müracaat edemişim. Sen tanıya bilmeden instruksiyaları ben çekmişim. Bütün konstitüsyonu çekmişim. Ehtiyac yoktu. Danışma, o tonlar danışma ehtiyac yoktu. Belə haqsızlık olmaz. Nəfər yoxdur, mənim əsas var. Rəxsin bizim çıxar bu qara, niyə haqsızlık olmaz? Bu nə deməkdir? Qaytaq, gedə yox tərəfə. Mən şəhər Elxan Azərbaycan haqqısı, Məyal Əzizov. 2010-cu ildə dağ kəsəndə, qanlı olayda dünyasını dərk edir. 2010-cu ildə, bəli. Bizim qədər üzrən çıxın. Ücün əkim şəhətlisdən Bakı da Yasamar rayonundan gedirdi. Mən Azərbaycan Respublikasının prezidentinə vermişəm evladım. Heç kim bizi dar qaydı. Mənim oğlumun haqqını versin. Mən bilmirəm. Mənim oğluma qaytarın. Ev istəmirəm. Ben düz. Mənim oğlumu evimdən aparmışsınız əsgər. Vətənə xidmətə. Mənim oğlumu universitet bitirib oğlum. İdmançı. Nə vaxt şəhid? 2018-də komandiri tərəfindən qətlə yetirilib. İki ayın əsgəri, idmançı, cüdoist medalları, diplomları. Mənim oğlumu Zakatalıda. Sərhəd qoşununda? Bəli, sərhəd qoşunu. Sərhəd qoşununda hər gün əsgər ölür. Hani elçin bu yerdə? Sizdən bir şey soruşum. Rəydə sizə yazmışdı, yazıblar ki, avtomobildən özünü atıb. Bir də rəy yazmışdı. Özünü vurub. Öz-özünü güllənib. Bəli, öz-özünü vurub. Heç bir sübut yoxdur. Silahda əl izi yoxdur. Qanı izi yoxdur. Heç nə yoxdur, sübut yoxdur. İki ayın əskəridir. Gedən günü Balakənə qətlə yetirilib. Bir gecə yatmayıb çatda. 5-ci zastavada gecə yatmayıb. Vurublar uşağımı. Deyir ki, öz-öz silahı hardan oldu? Zastav var. Bəli. Gedən günü Balakəndə 5-ci zastavada. Heç kim cavab vermir buna. Elçin Quliyev, Xanlar Vəliyev öpbasını elədi oğlumun ölümünü. Danışdın da başına dönüm sən. Ancaq sənin səsin gəlir. Tələb eləyirəm. Mən oğlumu tələb eləyirəm bu vətəndən. Bu hökumət işçilərindən. Mənim oğlumu evdən əsgər aparıblar. Mənim oğlum kartof satmağa getməmişdi. Vətənə xidmətə getmişdi. Mənim oğlumun haqqını versinlər. Haqqını vermirlər. Özünü versinlər. Mənim balamı versinlər. Mənim oğlumu versinlər. Xanım, övladınız yeganə övladınız idi. Bəli, bir oğlum var idi. Bir oğlum var idi. Mən idmançı oğlum, kişi oğlum. Mənim de bir tane balam. Cənab Müzəffər, qurban verir. Ama mənim balamın haqqı versinlər. Vətənimə canımı da verəm. Dünyaya şəhidliyini istəyirsiniz. Bəli, mən balama prezidentim imza atdığı medal təltib edib şəxsi igidliyi göstərərək. Mənim balamın prezidentimin imzası var. Qiymətləndirib mənim balamı. Ama baxın, bu xanıma da deyiblər özü özün atıb. Bu xanıma da deyiblər uşağın özü özün vurur. Belə şey olar. Sən adı vurur. Ermeni ilə döyüşüb qalib çıxan əsgər. Hərəsinə bir ad qoyurlar. Hərəsinə. Bu Şəkidən uşaq öldü. Dedilər ki, snayper vurub erməni. Sonra dedilər özü özün vurur. Ehtiyatsız. Elə şey olmaz axı. Tək-tək danışmıyor. Hamının. Əsgər ölümündən son. Hamının dərdi birdir. Bütün bu valideynlər balalarının haqqını istəyir. Hamımız balalarımızın haqqını istəyirik. Saxlamışıq, böyütmüşük, əziyyət çəkmişik. Balamızı vətənə xidmətə göndərmişik. Qaytarsınlar balamızı. Ya da balamızın haqqını versinlər. Qanunda dəyişiklik eləsinlər. Bir dənə dəyişiklik.
əskər formasında rəhmətə gedən bala şəhiddir. Türkiyədəki kimi əskər formasında rəhmətə gedən ölən şəhiddir. Bizim balalarımızı şəhidliyin versinlər. Biz tələb eləyirik. Əskər ölməz, şəhid olar. Bizim səsimizə səs versin hökumət, prezident İlham Əliyev. Mehriban xanım, ana deyil. Mehriban xanım, haradasan? Səs ver səsimizə. Mehriban xanım buradan hara gidiyor? Hani Mehriban xanım? Ana değil o da, onda balalar var. Hani benim balam? Bizim ümidimiz gelen balalarmış. Bir tane balam, ümidim geldi, atası da hasta. Bir tane ümidim ona gelirdi benim. Baş düşmeydi. Şahsen ben böyle başa düşürüm ki, hüquq muhafaza organları bizi prezident tabanın karşısında görmeyden utanırlar. Ona göre bizim karşımızda burada kesirler, bizi bırakmırlar oraya. Niye? Biz burada niye dayanmalıyız? Ben böyle başa düşürüm. Ben axmaq oldum, uşağımı əskər göndərdim. Ben axmaq oldum. Kül benim başıma, ben oğlum əskər koydum. Pul verir, çaxlatardım gələ, rüşvət verərdim. Onlar rüşvətlə boğulsunlar, Allah onların belasını verir. Çağırmamışdılar da, özü gidib müraciət eləmişdi. Ali təhsil alandan sonra. Və daha sonra deyirlər ki, o zaman mənim yadımdadır. Hətta biz o zaman ailəsində yayılanmışdı ki, müəmmalı şəkildə dünyasını dəyişir. O müəmmalı nəydi, ama o haqda məlumat hamısına ilə ad qoyurlar. Elə hamısı müəmmalı şəkildə gəlir. Özün vurdu, özün axtı, elə olmaz axı. Hamısına bir ad qoyurlar. Zampalit Orxan yalan məlumat verdi, sən altı gətdiyi gördüyü uşağın üzərini deşib çıxacaq. Biz gətdiyi gördüyü ekspertdə uşağın şimdi komandörü geldi. Geldi. Sadırlarda. Sessiz komandörü. Biz buraya gelmemişik ki. Biz buraya gelmemişik ki. Niye kullanırsan? Ne kadar gözler cevabı verir? Cevabı ne? Ben bilmirəm. Çıksın cevabı versin. Kimdi o? Kimdi o? Büyük kimdi hərbi? Hərbi çıksın orada. Onlaşdıqların cevabıyım. Biz Məhrəm Əliyə göndərdik. Hərbi prokurorda müdafiə nazirindən gəlir. Bizə lazımdır onların cevabları. Onların cevabları bizə dəfələrlə gəlir. Çıksın cevabımıza. Məhrəm Əliyev, görə burada qarşılanmalıyıq. Niyə bizim kişi varın arasında, soyuqda? Bütün məsələyə baxılır. İstəmirəm, baxma, nədən baxma, neçə ildir, biz gəldik sizin yanınıza. Neçə ildir? Çıxsın qabağımıza, qabağımıza çıxsın, hanım. Səbrimiz yoxdur da, səbrimiz yoxdur. Məhrəm Əliyev, çıxsın da qabağımıza. Şəhidlərin valideynləri gəlir, qabağımıza çıxsın, cavab versin. Ama ma onların bizə göstərdiyi, göndərdiyi cavablar bizi qane eləmir. Belə olan halda biz prezidentin hüquq burada hüquq şansı olmaz. Bir dəqiqə. Bir dəqiqə. Prezidentin burada hüquq şansı var. Qoy hüquq şansı prezidentin çıxsın bizim qarşımıza, bizə hüquq qiymət versin bizim gəlişimizə. Biz də ondan sonra işimizi bilək. Bu iki məsələ ilə bağlı qəbul yoxdur, siz də bilirsiniz. Məktublar da verilib. Bəs niyə otururlar orada? Niyə otururlar? Maşallah, pul var. Bununla bağlı məsələyə baxın. Xarici maşınlarda gəzirlər, qabağımıza çıxsınlar. Olmaz ya. Səbir ol, bunlar niyə orada işləyir? Niyə orada oturur? Orada binada kim oturur? Çıxsınlar da bax. 80 yaşındadırlar, oturublar orada. Cəmatın balaları da gedir. Körpə körpə. Əgər o aparatda iş günü görürsə bugünkü, bu aparatı yetişiblər. Nəyə lazım o aparat? Əgər iş günüdürsə bugünkü iş günündə o aparatı istəsə, nəyə lazımdır onlar? O nəyə görə dövlətdən maaş alırlar onlar? O məmurlar bizə xidmət eləməlidirlər. Hər bir məmur vətəndaşa xidmət edir. Nəyə görə yoxdurlar yerlərində? Tanıdım da. Qardaş, mən də adım bəlli, özüm bəlli, evladım bəlli. Mən də bu instansiyalarda keçmədiyim da, sən saya bilməyəcəyin adamın adı yoxdur. Bəlkə tanımadığın adamlar da var. Mən sizdən xahiş edirəm.
biz gedirik cənab prezidentin ya hüquqşünasını. Cənab prezidentin hüquqşünası, hərbi işlər üzrə hüquqşünası var. Çıxsın qabağa qardaş, bizi qəbul eləsin. Bizə Məhərrəm Əliyev ünvanladığımız məktubu düzgün olmayaraq, heç baxmayaraq, nəzərindən keçirməyərək. Mən yeganə evladımı itirmişəm. Sən oğlunu itirsən. Sən oğlunu bu xalqın umurunda öldürsələr, sən sakit ola bilərsən. Yox, sənə təbir ola bilərsən. Məsələyə bax. Gəl belə məsələyə bu yönlə baxaq da. Hər tərəf insani yönündən baxaq da. Və bizim insanlığımız hardadır? Vəzifəmiz vəzifədir. Allahımız hardadır? Bizi burada saxlayın, bir də çıxarın. Qardaş, biz terrorist deyilik. Bizim silahımız yox, silahımız yox. Biz Azərbaycan vətəndaşı, Azərbaycan vətəndaşına məsələyə baxılır. Məsələyə baxılmıyor. Siz de kim baxır? Adını deyin. Adını deyin. Adını deyin. Məndə var onun adamın adı. O şəxsin adı məndə var. Sən adını deyin, mən o adama müraciət edeyim də. Qurban olum sana. Ay qardaş, Azərbaycanı döyülür mü? Mən Azərbaycan dilində demirəm. Yəni, mən 12 ildir kəndim. Qardaş, o ki, mən 12 ildir. Kim neyine bak, Məhərrəm Əliyev dəlidir, mən ona müraciət edəmişəm da. Mən müraciətimin əsasında baxıb da Məhərrəm Əliyev, amma Məhərrəm Əliyev baxmayıb. Bizə müdafiə naziri cavab verib. Bizə də lazımdır ki, biz cənab prezidentə öz fikrimizi çatdıraq ki, sənin hərbi işlər üzrə təyin elədiyin vitsa prezident Məhərrəm Əliyev öz vəzifəsini düzgün icra eləmir. Vətəndaşları devletimizə, prezidentimizə, millətimizə qarşı nifrət hissi oyadır. Qardaş, bir, nəfər deyil, mən yeganə evladını vermiş səni müdafiə edən əskərin atasıyam. Halbuki Azərbaycan konstitusiyasını hərbi səfərbərlik pozub, müdafiə nazirliyi pozub. Biz o tərəfdən gedirik. Hə, məhkəmə instansiyası pozub. Yolu kəsək, bırax gedək. Qardaş. Hara gedəsiniz? Biz cəmiyyətin qabağına. Elə bir orqan yoxdur ki, bizim hüquqlarımızı pozmaya. Gəlsin, mən şamdan qalsın. Bizə şey olmaz. Gedir, yolu kəsəcəm. Məllim. Gedir, yolu kəsəcəm. Gəl, Silvana xanım. Ay, Silvana xanım. Nəyə gəlmişsiniz bura? Gəlmişəm, uşağımı tək, uşağımı tək. Bəli, o məsələlə bağlı baxılır məsələlərə. Haca baxılacaq, haca yatıb dururlar. Baxmırlar, yox, yox, məllim, bizə məhdud gəlib ki, yəni baxmırlar. Sakinlər də yox. Yox, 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 məllim, siz yanlış məlumat verin ki, biz onunla siz baxırız. Səncəsiz baxır. Həcəsiz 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 baxır. Bütün dünyanı cəlb eləyək millətimizə qarşı. Həmşəmə bizi qarşı. Və yaraşmazsa da sizə bu yaraşarmır polkovnik vəzifəsində olan sizi müdafiə eləyən əskərin atasına icazə vermişsiniz ki, bir parçası kağızı cənab prezidentin ona xidmət eləmədiyi məmurların barəsində şəhət ərzəmizi onun poştusuna, heç özünə təqdim eləmirik. Poştusuna soxaq. Qardaş! Bir dəqiqə xilas edin, bir dəqiqə səbir ol. Məktubdan bağlı poştda məktub atmaq istəyirsə, bir nəfər gəlsin mənə. Mən! Gəl gedək mənə. Mən! Gedək məktub atmaq istəyirsə. Bəli! Yığam məktub, bir də bir yerdə məktub salaq. Yox, orada hazırlanmış bir nəfərin hamının imzası olmaq şərti ilə. Bəli, hamısı imzalasın, bizi şərait yaradın. Cənab prezidentin hüquq şünasını xahiş edirəm. Məruzə eləyin. Məlim, sizin vəzifənizdir. Mən sizə kömək eləyərəm. Sən bir Azərbaycanlı məmuru kimi, Azərbaycanlı vətəndaşı kimi, Azərbaycan insanı kimi məmurluğunu soyduq qıraba. Qardaş, mən yeganə evladımı itirmişəm. Sən müdafiənə vermiş. Bax, bu insanların müdafiəsinə vermiş. Mən buradakı... Sən oğlun ölməyib. Mənim oğlum ölür, bizim oğlumuz ölür. Sən oğlun ölür, ciyərim yanır. Bəli, qardaş, məktub hazırdır. Hamın adı var, hamın adı var. Var, var. O lazımdır, burada patlaşır. Gedək, mən oğluma vermişsin. Mən oğluma vermişsin. Bizim oğlumuzu veririm. Bir nəfər gəlsin mənə. Biz gedirik, biz gedirik. Bir dəqiqə, üzr istəyirəm. Bir dəqiqə, xanım, üzr istəyirəm. Bir dəqiqə, sakin ol. Qardaş, onunla niyə danışırsan sən bu qədər? Biz onun kimi farklı olacaq. Ağla, elə Paşinyanla danışaq. Kimdən danışaq? Murad Dağdar əmin. Ha qardaş, mən sizə deyirəm. Qazaq. Elə bizim qalanımızı paşədə çəkmək olar. Burada gəlmək, paşənin içinə gəlmək. Bizi məruzə eləyir.
Gəlin belə gedən, gəlin çıxaq qaydaq gedək. İçəri buraxmırlarsa gedək yolda gedək. Gedək. Bu da üçün imkan verin. Yolu kəsin. Yolu kəsin. Yolu kəsin. Bir nəfər məktub atacaq, qutarlıq da. İnsanlığımız olar, Azərbaycanımız olar. Gidin mənə, gidin mənə. Qardaş, bir nəfər qəbul eləsin. Bir nəfər yox, bir nəfər məktub. Qəbul eləsin. Bir nəfəri qəbul eləsin. Xahiş edin. Yox, hüquqşünas qəbul eləsin. Sənə prezident biz tələb eləmirik. Hüquqşünas, cənab prezidentin hüquqşünası bizi qəbul edəcək. Məşğulluq hazırdır. Onun danışığı elədir. Ay qardaş, ay qardaş, ay sən başqa, ay sən mənim millətim, ay mənim xalqım, əgər deyin xalqdansa da, qurban olumsa, biz cənab prezidentin hüquqşünası bizi qəbul edəcək. Azərbaycan Respublika Prezidenti Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyev cənablarına. Biraz səhv çiçiliyor. Bir balaca sakit olun. Övladları hərbi xidməti vəzifəsini yerinə yetirərkən, müxtəlif səbəblərdən dünyasını dəyişən hərbçilərin valideynlərinin müraciəti. Cənab Ali Baş Komandan, biz aşağıda imza atanlar, övladının evindən çıxaraq vətənə əmanət edən şəhid valideynlər sizə müraciət edirik. Min arzu diləklə böyütdüyümüz övladlarımızı hərbi xidməti vaxtı, yaşı vaxtı çatdığı zaman böyük fəxarət hissi ilə vətənə xidmətə yola saldıq. Kimisi əsgər, kimisi də zabit olan övladlarımız bu və digər səbəblərdən hərbi xidmətdə olduqları zaman xidməti borclarını yerinə yetirdikdə dünyasını dəyişib. Övladları həyatda olmayan valideyn üçün yaşamın heç bir əhəmiyyəti yoxdur. Təsəlli ala biləcək yeganə səbəb övladlarımıza şəhidlik adının verilməsi olar və bilərik ki, bizim həyatda olmadığımız zamanda da övladlarımız şəhid kimi xalqın qəlbində əbədi yaşayır. Cənab Ali Başkomandan, biz dəfələrlə müxtəlif aidiyyəti orqanlara məktublar ünvanlamışıq. Qəbullarında olsaq da bu məsələnin həllində laqeydliklə qarşıladığımızdan yeganə ümid yeri kimi yalnız sizə Qalib Ordunun Ali Başkomandan müraciət edirik. Yazdığımız ərizələr və teleqramlarının lazımi nöqtəyə çatmamasında əngəlliklər törədilir. Lap elə bu günlərdə Prezident Administrasiyasında Hərbi Məsələlər üzrə Şöbə Müdiri Məhrəm Əliyev cənablarına ünvanladığımız ərizəmizə baxılmadan Müdafiə Nazirliyi və ya da Hərbi Prokurorluq ünvanlarına yönləndirilib. Halbuki bizim şikayətimiz məhz həmin orqanların bu məsələlərdə hərəkətsizliyidir. Hörmətli cənab Prezident, qardaş Türkiyə Cumhuriyyətində hərbi xidmətə çağırılan əsgər xidməti yerinə çatmazsa belə, yolda və bu və ya digər səbəblərin dünyasını dəyişərsə, şəhid hesab olunur. Bizim qanunvericimizə isə şəhidlik adının verilməsi 1994-cü ildə qəbul olmuş qanunla tənzimlənir. Dünyaya qalibiyyəti ilə səs salmış bir ölkədə qalib əsgərin doğma vətənində şəhidli statusun verilməsi məsələsində yenidən baxılarsa və qardaş Türkiyədə mövcud olan qanunun nümunəsi tətbiq olunarsa, belə sinəsi yaralı valideynlərin ürəyində məlhəm olar. Hər bir əsgərin diqqət və qayğı ilə əhatə edən Cənab Ali Başkomandan bu məsələnin Milli Məclisdə müzakirə çıxarılmasına nəzarəti öz üzərinizə götürməyi sizdən xahiş edirik.
Hörmətlə burada deməli şəhid valideynlərinin adları da hamısı deməli deyəcəm 44 nəfər. 44 nəfər yəni şəhid valideynin müraciəti. Hələlik yəni burada yazılı olan. Valideyn öz bəli, övladına şəhidli statusu tələb edir. Hələlik bizim kağımızda olan 44 nəfər. Halbuki qanunvericilikdə, şəhidliyin qanunvericiliyində göstərilən qanunvericiliyə görə hərbi vəzifəsini yerinə yetirən əskərimiz şəhid hesab olunur. Hərbi vəzifəsini yerinə yetirərkən, icra edərkən, yatarkən, durarkən, yəni bu Azərbaycan dövlətinin müdafiə nazirliyinin qanunlarına əsasən və heç bir qanunu pozmadan Azərbaycan dövlətinə xidmət edərkən hər hansı hadisə baş verməyindən asılı olmayaraq bu xidməti zamanı hər hansı hadisə baş verirsə də buna Azərbaycan dövləti və Müdafiə Naziri birbaşa cavabdehliyi daşıyır. Nə tək ki, bizim evlatlarımız Azərbaycan dövlətinin müdafiəsindən ötəri, əgər postunu qoyub qarşıda vətənə xəyanət maddəsi verə bilərlər və güllələyə bilərlər və ömrü həbs cəzası verə bilərlər. Amma bugünkü gündə onlar həmin qanunları özləri pozaraq bizim evlatlarımızı hərbi xidmətə göndərirlər öz müdafiələrinə. Bugünkü gündə bizi müdafiə eləmirlər. Bizim evlatlarımıza xüsusi qərar çıxardıb şəhidli statusu vermirlər. Hansı ki helikopter qəzasında bu hərbi hadisə vaxtı müharibə münaqişəli zaman olmamışdı ki bu hadisə. Bu təlim zamanı olmuşdu. Bizim amma mənim evladım Azərbaycan dövlətini, Azərbaycan millətinin 40 metralıq Füzulidə, Alxanlıda 40 metralıq məsafədə evin yeganə evladı bu boyda dövləti, bu boyda milləti müdafiə edərkən yatdığı yerdə öldürülmüşdür. Ona xüsusi qərar çıxardıb helikopterdə ki, Rəşad Atakişiyev kimi bu yaxınlarda bir əskərimiz Kəlbəzərdə qayadan yıxıldı, öldü. Ona xüsusi qərar çıxartdılar, ona şəhidlik verdilər. Yəni, bəzi-bəzi yunanslar var. Gəncə şəhərində polis məmurları vətəndaşların var yoxuna çıxıb söydü. Onu da cavan uşaqlar, cinayətkarlar bilmədən da ya bilərəkdən öldürdülər. Apardılar Gəncə şəhər şəhidlik xiyabanında dəfn elədilər. Adını qoydular şəhid. Bu hansı müharibədə bu polkovniklər iştirak eləmişdi, həlak olmuşdu. Gəncə şəhərinin ortasında mərkəzində, düz mərkəzində bıçaqla vurub öldürüblər, onu aparıb şəhidlik statusu verib şəhidlər xiyabanına da dəfn ediblər. Vəzifəsini icra eləyərkən bu mənim evladım nə qarırdı? Bizim evladlarımız da vəzifə başında. Həmin o polkovniklərin vəzifəsini icra eləməkdən ötəri yeganə evladım o polkovnikləri qoruyurdu. O cinayətkar şərəfsizləri qoruyurdu. Qeyrətliləri, qeyrətsizləri qoruyurdu. Siz nəsə demək istəyirsinizsə də mənim fikrimi yayındırırsınız. Qoymusunuz ki, mən ancaq siz danışırsınız. Mən qoya bilərəm. Helikopterdəkilər də bizim qardaşlarımızdır. Vətəni qoruyanlar. Qardaş, mən demirəm, mənim qardaşım da öyle. Yəni ayrı seçkilik salınmasın, şəhidlik sözü. Siz qərar çıxardıb şəhidlik veriblər. Şəhidlik statusunda ayrı seçkilik salınmasın. Niyə vermirlər? Ayşə dedim, bir dəqiqə bu mənim oğlum, sənin oğlun bilməm harda xidmət edir. Mənim oğlum erməni ilə 40 metralıqda xidmət edir. Eyni sözləri deyir. Evin yeganə oğludur. Sənin yəqin ki, ayrı evladın var. Sənin ümid yerin var. Amma mənim evladım yeganə evladdır. Mənim evladım. Tək evladım. Mənim evladım. Eyni sözləri deyirik. Eyni sözləri deyirik. Eyni sözləri deyirik. Yəni mən deyirəm ki, vətənpərvərlik mövzusunda vətən... Mən deyirəm ki, Azərbaycan Respublikasının qanunvericiliyində göstərir ki, hərbi vəzifəsini icra eləyərkən bütün hərbi statusu verilsin. Qardaş, Türkiyədə necədir? Əsgər forması geyinən adam vətəni qoruyur, vətənin keşiyindədir. Polisi də sərhəd qoşunlarında iştirak edən hamısı xidməti vəzifəsini yerinə yetirərkən həlak olursa şəhiddir. Bəs sənə elə niyə şəhidlik vermişlər? Yəni biz də onun üçün çıxmışıq. Bəs ona görə mən onun üçün buradayam da. Yəni mən deyirəm ki, mənim oğlum hərbi vəzifəsini icra edərkən erməni ilə təmas xəttdə hərbi vəzifəsini icra edərkən olub bu hadisə. Hər hansı hadisə baş verməyindən asılı olmayaraq istəyir bunu Azərbaycanlı öldürsün. Azərbaycan dövlətinin müdafiəsinin də keşiyində duran əsgər istəyir Azərbaycanlı öldürsün, istəyir erməni öldürsün. Bu Azərbaycan xalqının düşmənidir. Bəli, bəli, bəli. Allah,
bu insanlara da, bizim kimi valideynlere de bir tane ümit yerimiz Cənab Prezidentdir. Cənab Prezidentimize müraciət ünvanlamaqdır ki, əgər siz bizim prezidentimizsizsə də, biz sizin devletinizin vətəndaşıyıqsa da, Cənab Prezident, bizi kabul edin. Bir önemli bir memurunuz, hüquqşünasınız, biz bizim karşımıza çıksın, azasan, bizim karşımıza çıksın, bəli. Desin ki, sən bu qaydalara riayət eləməyibsən, Azərbaycan qanunlarını pozubsan. Ama biz Azərbaycan qanunlarına riayət eləyərək evladımızı da vermişik, canımızı da vermişik. İndi də qalmışıq çöllərdə. İndi biz bilmirik ki, hansı xalqa, hansı devletin prezidentinə müraciət edirik. Şəxsən mən. Yəni bir yerə qalıb Azərbaycan devletinə mənim yüzlərlə müraciətim var. Vermirlərsə, özlərini qaytarsın. Bizim babalarımızın haqqını versinlər. Bütün bu anaların, balaların haqqını istəyirik. Hardan gəlmişsiniz xanım? Hansı rayon? Kaçmaz rayonundan. Masallı Ərçivan qəsəbəsi. Babalarımızın haqqını istəyirik. Mənim də evimin tək uşağıdır. Bu uşaq da tək uşaqdır. Mənim də oğlum tək uşaqdır. Azərbaycan devlətində mənim bir müraciətim var. Əgər mənim yeganə evladım Azərbaycan devlətini, Azərbaycan xalqını müdafiə edibsə də, bugünkü gündə Azərbaycan devlətində, Azərbaycanda yaşayan xalqlar məni müdafiə eləmirsə də, məndən ötəri o sıfıra bərabərdir. O sıfıra bərabərdir. O, mən bütün Azərbaycan xalqına, 10 milyonluq xalqa, dünya Azərbaycanlarına müraciət edirəm. Mən bunu küçədə duran uşaqlara müraciət eləmirəm. Mənim əgər evladımın qanının altında yaşayan insanlar, qeyrətli insanlar, namuslu Azərbaycanlı, özünü əsl Azərbaycanlı hesab edən insanlar bugünkü gündə məni müdafiə eləməyəcəksə də, mən sona qədər bu mübarizədə varam. Mən məcburam ki, əgər bizim devletimizin başçısı bizi eşitməsə, mən məcburam ki, xarici devletlərə müraciət edəyəm. Beləliklə, bu günləri bura şəhid adı almayalım. Şəhid olanlar. Hörmətli izləyicilər, hazırda Prezident Administrasiyasının yaxınlığında şəhid ailələri etiraz edirlər. Lakin gördüyünüz kimi polis qüvvələri onların qarşısını kəsərək qəbul şöbəsinə buraxmamaqda daha doğrusu iddialıdırlar və hər hansı bir qəbul şöbəsindən hər hansı bir vəzifəli şəxsin gəlib onlarla görüşməsini biz müşahidə etmədik. Hazırdakı yaranmış vəziyyət budur. Biz sizinlə yayımı bitirmək zorundayıq. Bu yayımı bəyən və paylaşmağı unutmayın. Ən son məlumatları bizdən almağa davam edin. Bu anaların çağırılışını və müraciətlərini eşidəcəklər və Azərbaycan Respublikasının qanunlarında bu məsələ ilə bağlı qanunlardakı boşluqların doldurulması üçün yenidən bu məsələ Milli Məclisin